Salyanda şəhid kapitan Rəşad Əliyevin doğum günü qeyd olunub. Azərbaycan ordusunun xüsusi təyinatlı qüvvələrinin kapitanı olan Rəşad Əliyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanılan vətən müharibəsi zamanı Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Rəşad Əliyev noyabrın 5-də Şuşa döyüşləri zamanı şəhid olub. Şəhid Salyan rayonunda dəfn olunub. Qeyd edək ki, Rəşad Əliyev 1991-ci il aprelin 17-sində Salyan rayonu onun Ərəb Qardaşbəyli kəndində anadan olub, ailəli idi. Zəhrə adında bir qızı və Tunar adında bir oğlu yadigar qalıb. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamına əsasən Rəşad Əliyev ölümündən sonra vətən uğrunda və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Başın sağ olsun vətən. Sən əbədi müstəqil olmağa layiqsən, çünki sənin yolunda candan keçən həmişə oğulların var, vətəndaşların var. Sizə Allah şəhidinizi rəhmət edir. Mən də bu vətən müharibəsi şəhidlərinin təşkil şöbəsinin müdir adından bu vətən müharibəsində iştirakçısı kimi öz zabit yoldaşımız Rəşada Allah rəhmət eləsin deyirəm. Çünki onlar bizim, mən özüm də döyüşdə olmuşam. Yəni, eyni istiqamətlə döyüşmüşük. Günləri, sən fəxr eləməlisən ki, sənin belə bir Rəşad kimi oğlun var. Vətən sevgisi ilə ilahi eşqin birləşməsi olub bu insanda. Və vətən sevgisinə görə özünü, canını, xalqına, millətinə, dövlətinə fəda etdi. Şəhidimizlə fəxr edirəm. Şəhidimiz bizim qürur yerimizdir. Rəhmiyyə Hüseynova, Səmir Şahlaroğlu, Dünya TV.